Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Deməli, sual belədir ki, bir kişi nə zaman deyyus sayılır və yaxud da deyyusluğun əlamətləri nədir? Cavab odur ki, deyyusluq, qeyrətsizlik və yaxud da qıryatsızlıq və yaxud da bir kişi ailəsinə qarşı qısqanclığını itirməsidir. Deyyusluq budur. Və kişidə olan ən pis sifət, ən pis sifət onun deyyus olmasıdır. İbnül Qayyim rahimehullahın çox qəşəng və çox gözəl sözü var deyyusluq haqqında. İbnül Qayyim rahimehullah deyir ki, bir insanın günahları çoxalarsa, o günahlar o insanın qeyrətini itirər. Əgər bir insanda günah çoxalarsa, o insan qeyrətini itirər. Yəni, o insanda deyyusluq baş verər. Artıq o insan ailəsinə qarşı qıryatlı ola bilməz. Arvadına qarşı, qızına qarşı, bacısına qarşı, anasına qarşı qeyrəti itirər. Ona görə əsas qeyrətsizliyə, qıryatsızlığa, deyyusluğa səbəb insanların zahiri və batini günahlara yol verməsidir. Siz baxın Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrinin qeyrətinə. Əli radiyallahu anhu İmam Əhməd ibn Həmbəl Musnəd kitabında gətirir ki, Əli radiyallahu anhu bir gün eşidir ki, qadınlar bazara çıxır. Sadəcə eşidir ki, qadınlardan bazara çıxanlar var. Əli radiyallahu anhu sahabələri toplayır, deyir ki, eşitmişəm ki, zövcələriniz bazara çıxır kişilərə qarışır. Yəni, kişilər olan yerdə də qadınlar da olur. Zövcələriniz bazara çıxır. Siz deyirsiniz qadınlarınızı, siz ailələrinizi qısqanmırsınız mı? Onlara töhmət edərək, onları qınayaraq, təəccüblənərək deyir bunu. Yəni, siz necə kişisiniz ki, və yaxud da bu eşitdiyim şey doğrudurmu ki, birinizin qadını bazara çıxır, kişilərin olan yerdə olur və siz bunu deyir, qısqanmırsınız. Ona görə Allah Azza və Cəllə Qur'an-ı Kerimdə buyurur, وَقَرْنَ فِي بُيُوتِكُنَّ Qadınlara buyurur ki, evlərinizdə qərar tutun. Və Peyğəmbər sallallahu aleyhi və səlləm ən qeyrətli Allahın yaratdığı xəlqdir. Ən qeyrətli. Ona görə İslam dinində qadınların hicab geyinməsi vacibdir. Ona görə kişilər gözlərini haramlardan qorumaq vacibdir. Hədisdə də var Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, üç kəs var ki, üç kəs olacaq ki, qiyamət günü Allah Azza və Cəllə onlara baxmayacaq. Yəni, onlara Allah Azza və Cəllə rəhmət eləməyəcək. Qiyamət günü Allah onları təmizə çıxartmayacaq. Onlardan biri də deyyus kişilər, qıryatsız kişilər. Və bunun da əlamətləri var. Ən birinci əlamətlərindən biri odur ki, əgər bir insan ailəsində, istər arvadı, zövcəsi, qızı, bacısı, anası fərqi yoxdur, bilərsə ki, onlarda fasiqlik var və bunu görməzdən gələrsə, görməməzliyə vurarsa və buna fikir verməzsə, bu, ən böyük əlamətlərdən biridir ki, bu insan deyyusdur. Və əgər bir kişinin zövcəsi şəri hicab geyinmədən çölə çıxarsa, naməhrəmlərin arasında görünərsə və kişi buna susarsa, bunu qadağan etməzsə, o kişinin deyyus olmasının dəlillərindəndir. Həmçinin deyyusluğun əlamətlərindən hər hansı bir kişinin qadının zövcəsinin şəri hicab geyinməməyi. Deyyusluğun əlamətlərindən bir kişinin izin verməsi və yaxud da qadağan eləməməsi zövcəsinə ki, evdən çölə çıxarkən ətir vurub çıxma. Həmçinin deyyusluğun əlamətlərindən bir kişi zövcəsinə izin verməsi ki, evdən çölə çıxanda üzünə makyaj vurub elə çıxsın, pomada çəksin, pudra çəksin, gözünü sürmələsin və s. kimi. Belə şeylərə göz yumması, izin verməsi o kişinin deyyus olmağının əlamətlərindəndir. Həmçinin naməhrəm kişilərlə danışmağa, arvadına, qızına, bacısına izin verməyi deyyusluğun əlamətlərindəndir. Bu, istərsən WhatsApp-la olsun, istərsən başqa müxtəlif sosial şəbəkələrlə olsun, istərsən telefonla olsun, istərsən şifahi olsun. Naməhrəmlərlə səbəbsiz yerə danışmağa, yəni ki, zərurət olmadan. Göz yummasına, naməhrəmlərlə danışmasına, göz yumması və yaxud da bunu inkar eləməməsi, bundan çəkindirməməsi o kişinin deyyusluğun əlamətlərindəndir. Hələ mən danışmıram zövcəsini
açıq-saçıq geyindirən, hələ mən danışmıram açıq-saçıq paltarı özü alıb gətirəndən, hələ mən danışmıram arvadına icazə verməyi ki, getsin naməhrəmlərlə danışsın, görüşsün, salamlaşsın. Hələ mən danışmıram arvadını toylara barıb oynatdıranlardan. Hələ mən danışmıram arvadının başından şavaş dökənlərdən. Hələ mən danışmıram arvadının müəyyən yerlərini başqa kişilərə göstərməklə fəxr edənlərdən. Bunların heç kişilikdən nəsibi yoxdur. Bunların heç kişilikdən payı yoxdur. Hələ nəyin ki danışaq ki, deyustuqdan. Ona görə əsl insanın qeyrəti imanından irəli gəlir. İnsan nə qədər imanlı olursa, nə qədər günahlardan, asiliklərdən uzaq olursa, o qədər o insanın qəlbində qeyrət çox olur. O qədər o kişi qeyrətli olur. O qədər o kişidə həyə və namus çox olur. İnsan nə qədər günahlara, asiliklərə yol verirsə, o qədər o insanın içində, qəlbində qeyrət odu sönür. Ona görə bu şeylərə fikir vermək lazımdır. Bu şeylərə fikir vermək lazımdır ki, hətta bir kişi deyyus olmasın.